Salam dəyərli izləyicilər. Fonetik təhlildə qaldığımız yerdən davam edirik. Tapşırıq 18-ə baxırıq. Eylervin diaqramına əsasən uyğunluğu müəyyən edin. Biz bilirik ki, birinci və üçüncü tərəfdə yuxarıda verilən sözlərin hər birinin ayrı-ayrılıqda xüsusiyyətini yazacaq. İkincidə isə hər iki sözə aid olan oxşar xüsusiyyəti yazacaq. Gəlin baxaq. A. Yazılışı ilə deyilişi arasında bir fərqli məqam var. Baxırıq güzəşli sözünə. Güzəşli sözünü tələffüz edərkən T hərfi, yəni T səsi düşür. Yəni ki, biz T hərfini tələffüz etmirik. Olur güzəşsiz. Yəni, T hərfi düşdüyü üçün biz T səsini eşitmirik. Güzəşsiz. Bu isə bir fərqli məqam yaradır. Deməli, 3A. Bura yazaq içinə. 3A aiddir. Tərkibində uzun tələffüz olunan sait var. Oxalanmaq. Oxalanmaq sözündə o uzanır. Yəni, mən bu testi köhnə dil qaydalarını əsasən izah etsəm, biz bilirik ki, əvvəl ov, öv birləşmələrində səs düşmə hadisəsi baş verirdi. Lakin, yeni dil qaydalarına uyğun olaraq, təkrar edirəm ki, bir daha ov, öv, hərf birləşmələri olan sözlərdə səs düşmə hadisəsi baş vermir artıq. Yəni, fonetik prinsipə uyğun yəni, olaraq həmin ov, öv birləşməli olan sözlər elə necə yazılırsa elə də tələffüz olunur. Məsəl üçün, doğa sözü. Əvvəl doğa deyə biz tələffüz edirdik, yəni v düşürdü, o uzanırdı. Lakin indiki qaydada heç bir səs düşmə hadisəsi baş vermir. Həmin sözlərdən biri də ovxalamaq sözdür ki, əvvəlki qayda ilə v düşürdü, o isə uzanırdı. Yəni, mən bu tapşırığı köhnə dil qaydasına əsasən izah etmək istəyirəm. Lakin, köhnə dil qaydası ilə izah etsəm, bir növ yadınızda belə qalacaq. Lakin, yeni dil qaydaların əsasən ov və öv birləşmələrində heç bir səs düşmə hadisəsi baş vermir. Yəni, bunu yadınızda saxlayın, digər izahlara ehtiyac olmasın. Ona görə də mən bu testi izah etməməyi düşünürəm. Yəni, yadınızda yeni dil qaydalarını saxlamağınız məsləhətdir. 19-cu testə baxaq. Mehribanlıq sözünü fonetik təhlilindəki səhvi müəyyənləşdirin. Ümumiyyətlə, fonetik təhlildə ilk əvvəl sözün düzgün tələffüz qaydasını yazmaq lazımdır. Gəlin, baxaq. İlk əvvəl mən görürəm ki, mehribanlıq yazılır. Mehribanlıq, mehribanlıq tələffüz olunur. İncə testimizi bir daha qaydaq. Səhvi müəyyən eləyəcəyik. Səslərin və hərflərin sayı bərabərdir. Bəli, çünki tələffüz zamanı heç bir səs düşümü, səs artımı baş vermədi. Mehribanlıq, mehribanlıq olaraq tələffüz olunur. Sözdə iki incə, iki qalın sait işlənmişdi. Gəlin, baxın. Yenə də biz hara baxmalıyıq tələffüz formanın üzərinə. E, i incədir, a, ı qalındır. Deməli, 2 incə, 2 qalın sait işlənib. Sözdəki samitlərin 5-nin qarşılığı yoxdur. Gəlin, baxaq. M, R, N, N. Mən burada H hərfini yazmağı unutmuşam. Aha. M, H, R, N, N. Yəni, bu samitlərin qarşılığı yoxdur. Deməli, 5 dənə samitin qarşılığı yoxdur. Bu da düzgündür. Sözdə ahəng qanunu pozulmuşdur. Yəni, ahəng qanunu üçün hara baxmalıyım? Sözün düzgün yazılış qaydasına. Heca, vurğu, ahəng qanunu, hərflərin sayına görə mən yazılış formasının üzərinə baxıram. Deməli, deyək ki, ahəng qanunu pozulmuşdur. E, i, bəli. Bunlar incədir. A, ı qalın. Deməli, ahəng qanunu pozulur. Ahəng qanunu nə zaman pozulurdu? Sözdə eyni zamanda qalın və incə saitlər olarsa. Deməli, pozulub. Bu da düzgündür. Sözün yazılışı ilə tələffüzü arasında bir fərqli məqam var. Xeyr, bir fərqli məqam yoxdur. Görürsünüz, burada l, n kimi tələffüz olunub, q, x kimi tələffüz olunub.
Deməli, iki fərqli məqam var. Düzgün cavab E variantı. Nə mənada? Yəni E variantı səhvdir. Fənd gir. Gördüyünüz kimi mən ilk əvvəl sözün tələffüz formasını yazdım. Bizə nə deyir? 2 kar 3 cingiltili samit var. Bəli. Tələffüzdə səs dəyişmələri baş verdi. Deməli F T oldu. Kar, 2 kar. N, G və R. Bunlar isə oldu cingiltili. Deməli 3 cingiltili, 2 kar. A variantı doğrudur. Sözdə 2 sait səs işlənib. Baxaq, bəli, ə və i. Sonra deyir, ə incə açıq dodaqlanmayandı, düzdür. İ incə qapalı dodaqlanmayandı, düzdür. Ahınc qana tabidir. Bəli, ə, i, ikisi də incədir. Deməli, ikisi də söz ahınc qana tabidir. Yazılışı ilə deyir ki, fərqlənmir. Xeyr, biz artıq gördük ki, fəndkir sözü necə yazılır? Deməli, deyilişi, yazılışı ilə deyilişi fərqlənir. Səhv olan D variantıdır. İki hecalıdır. Fənd gir şəklində hecalara ayrılır. 21. Fikirlər hansı sözün fonetik təhlilinə aiddir? Deməli, sözdə kar və cingiltili samitlərin sayı bərabərdir. Bu ola bilər ki, biraz sizin üçün bütün sözləri yazıb onların tələffüz formasını tapmaq çətin olsun. Siz digər, yəni 1-2-yə, 3-ə də baxın ki, görün hansı sizin üçün rahat olur. Bütün hecaları samitlə başlayır. A, i, lə, siz. Artıq görür ki, ailə sözündə birinci heca samitlə başlamır. Deməli, bu getdi. Ehtimalla. Ehtimalla sözündə görür ki, birinci heca elə saitlə başlayır. Deməli, bu da getdi. İsti soyuq sözündə də saitlə başlayır. Deməli, qaldı B və D variantı. Sözdəki samitlər içərisində qarşılıq təşkil edən cütlük var. İndi baxacaq ki, qarşılıq təşkil edən cütlük hansı sözdə var. Yenə də biz birinci olaraq sözün tələffüz formasını bilməliyik. Aha, deməli, bizə nə deyirdi? Sözdə kar və cingiltili samitlərin sayı bərabərdir. Yəni, sözdə neçə cingiltili samit varsa, o qədər də kar samit var. Yenə də biz hara baxacaq tələffüz formanın üzərinə? M, G, bir də D. Bunlar nədir? Cingiltili. Deməli, 3 cingiltili var. Ş, K və T. Bunlar isə kardır. 3 cingiltili, 3 kar samit var. Deməli, düzgün cavab D variantıdır. Çardaq. Çardaq sözünün fonetik təhlilindəki səhvi müəyyən edin. Biz bilirik ki, çardaq sözü çardaq şəklində tələffüz olunur. 6 səs artı hərfdən ibarətdir. Düzdür. Ç kar samitdir. Cingiltili qarşılığı C-dır. Yenə də biz tələffüz formanı nəzərə alırıq. Mən tələffüz formadan danışıramsa, mən X-ını nəzərdə tuturam. Onu yazda saxlayın. Q-ını yox. R samiti, R cingiltili samitdir. Bəli, tələffüzdə R var, cingiltili samitdir. Kar qarşılığı yoxdur. D samitdir. Cingiltili samitdir. Kar qarşılığı T səsidir, düzdür. D variantında deyir ki, G cingiltili samitdir. Axı biz burada tələffüzə baxırıqsa, axı biz burada Q-nı görmürük artıq. X-nı görürük. Deməli, əgər biz tələffüzdə Q-nı görmürüksə, Q səsindən danışmağa hüququmuz yoxdur. Görürsünüz, burada ya transkripsiyanın içində verilibsə, deməli, bizdən səslər haqqında sual soruşulur. Və mən də səslərin içində tələffüzdə Q-nı görmürəm. Deməli, elə D variantı yanlışdır. Bənövşə sözünün fonetik təhlilə bağlı səhvi müəyyən edin. Bu sualda izah verib, üstündən keçəcəm. Bənövşə sözdə yeni tələffüz qaydalarına uyğun olaraq səs düşümü hadisəsi baş verməyən sözlərdəndir. Yəni, ö birləşməsi burada da var və səs düşümü baş vermir. Söz necə yazılırsa, elə də tələffüz olunur. Ona görə də bu testi izah etməyəcəm. 24. Fonetik təhlilə aid deyil. Sözün səs və hərf tərkibinin göstərilməsi. Bu fonetik təhlilə aiddir.
sözün hecalarının və vuruğusunun göstərilməsi fonetik təhlilə aiddir. Beyni oxumağı unutdum. Say səslərin növlərinə görə təhlili ahəngi, fonetik təhlilə aiddir. Sözün kök və şəkilçiyə ayrılması isə fonetik təhlilə aid deyil. Ümumiyyətlə, sözün kök və şəkilçiyə ayrılması sözün leksik cəhətdən və tərkibinə görə təhlilidir. Yəni, əgər biz söz kök və şəkilçiyə ayırırıqsa, bu zaman sözün kökünü tapırıq, onun quruluşa növünü tapırıq ki, şəkilçi qrammatik şəkilçidir, yoxsa leksik şəkilçidir. Həmin sözün başlanğıc forması nədir? Yəni, bu fonetik təhlilə aid deyil. Düzgün cavab D variantı. 25. Sərtlik sözünün fonetik təhlilə bağlı cavablardan biri səhvdir. Deməli, sözdə T samitinin cingiltili qarşılığı, G samitinin isə kar qarşılığı işlənmişdir. Ümumiyyətlə, biz sərtlik sözünü tələffüz edərkən orada T səsini eşitmirik. Üzr istəyirəm, mən burada yazdım. Sərtlik sözünün tələffüzü sərtlikdir. Biz burada K səsini eşitmirik. Lakin burada bizə verilib ki, T, sözdə T samitinin cingiltili qarşılığı işlənib. Bəli, sözdə, yəni sərtlik sözündə T samitinin cingiltili qarşılığı nədir? D-dır. Və bu sözdə D samiti var. Görürsünüz, L, D əvəzlənməsi baş verir. Sərtdir. D nəyin qarşılığıdır? T-nin qarşılığıdır. Və bizə arxasınca deyir ki, G samitinin isə kar qarşılığı işləmişdir. G-nin kar qarşılığı nədir? Q-dır. Siz burada Q görürsünüz, xeyr görmürsünüz. Çünki tələffüz zamanı Q xışdırıq kimi tələffüz olunur. Deməli, siz yazılış formanın üzərinə baxmayacaqsınız. G-nin qarşılığını axtarırıqsa, biz tələffüz formasına baxırıq və burada da Q yoxdur. Nə olsun ki, yazılış formada var. Biz ki, səs, yəni təhlilini apararkən tələffüz formaya baxırdıq. Deməli, A variantı yanlışdır. Xüsusiyyətlərdən hansı sözün fonetik təhlilinə? Aha, burada bizə xüsusiyyətlər verilir və deyir ki, bu xüsusiyyətlər hansı sözün fonetik təhlilinə aiddir? Yenə də biraz əvvəl dediyim kimi, 3 cingiltili bir kar tapana kimi gəlin vurğuya, əhəng qanununa, hecaya baxaq. Vurğu da ola bilər ki, sizin üçün çətinlik yaratsın. Gəlin, biz ahəng qanununa baxaq görür. Deyir ki, sözdə ahəng qanunu pozulmuşdur. Mən görürəm ki, D variantı çıxdı. Çünki İ, İ, Ö, Ə, İ. Burada ahəng qanunu pozulmuyub. Ayaq yalın. Burada A, I saitləri var. Qalın saitlərin ahəngidir. Ahəng qanunu pozulmuyub. Deməli, iki variant getdi. Sonra deyir ki, sözün ilk hecası bir saytdan ibarətdir. Görürük ki, suvenir sözündə deməli, ilk hecə saytdan ibarət deyil. Deməli, bu da getdi. Qaldı ədalətlə. Biz görürük ki, ədalətlə sözü ə sayt ilə başlayır. Yəni, bir saytdan ibarətdir ilk hecə. Ayaq üst. Deməli, bu sözdə də ilk hecə bir saytdan ibarətdir. İndi baxırıq vurğuya. Deyir, vurğu son hecaya düşür. Biz bilirik ki, lə vurğu qəbul edən şəkilçi deyil. Ümumiyyətlə, lə şəkilçisi zərf düzəldən şəkilçidir və zərf düzəldən lə şəkilçisi də vurğu qəbul etmir. Deməli, vurğusu son hecaya düşür deyirsə, artıq biz C variantını götürəcəyik. Deməli, elə ayaqüstü sözündə də samitlərdən üçü cingiltili, biri kardır. Deyəcəksiniz ki, necə? Mən qısa şəkildə elə üzərinə yazdım. Tələffüz zamanı olur ayaq üstü. Deyəcəksiniz ki, niyə X olmur? Mən keçən videolarımda dedim. Əgər Q-dan sonra saitlə başlanan söz, saitlə başlanan şəkilçi gəlirsə, bu zaman Q-ğı əvəzlənməsi olur. Yəni, Q-dan sonra, əgər söz birləşmədirsə,
söz birləşməsidirsə və q-dan sonra gələn söz sahilə başlayırsa, o zaman q, g kimi tələffüz olunacaq. Ayaq, üstü. T isə d şəklində tələffüz olunur. Y, g və d olur. Üç cingiltili samit və bir dənə s olduğu kimi qalır. S da kar samit. Mən tələffüzü nəzərə alaraq deyirəm, əziz izləyicilər. Cavab C variantı. Kahinlər sözünün fonetik təhlili ilə bağlı düzgün fikir müəyyənləşdirir. Sözü uzun tələffüz olunan səs yoxdur. Deməli, düzdür. Burada uzun tələffüz olunan səs yoxdur. Yox, bir dəqiqə düzgün fikir müəyyənləşdirin. Kahinlər sözündə A saiti uzanır. Yəni, biz düzgün fikri araşdırırıq. Burada isə deyək ki, uzun tələffüz olunan səs yoxdur. Lakin A uzanır. Kahinlər. İki açıq, bir qapalı, qalın sait işlənmişdir. Deməli, açıq saitlərimiz hansıdır? A, Ə və bir qapalı, qalın sait işlənmişdir. İ qapalıdır, lakin qalın deyil axı. Burada iki dənə açıq, bir qalın qapalı sait işlənmişdir. Qapalı, qalın sait işlənmişdir. Xeyr, qapalı saitimiz İdir. Və incədir. Bu da yanlışdır. Sözdə bir qarşılığı olan, dörd qarşılığı olmayan samit işlənmişdir. Mən burada sözün birbaşa tələffüz formasını yazacağım. Söz belə tələffüz olunur. Deməli, qoşun nöqtəsində qoyaq. Kahinlər. Kahinlər, kahinlər. Deməli, yazılır kahinlər, deyilir kahinlər. Burada bizdə nə deyir? Deyir ki, bir qarşılığı olan, dörd qarşılığı olmayan samit var. Dörd qarşılığı olmayan H, M, N, R. Gördünüz, dörd dənə qarşılığı olmayan səs var. Biz tələffüz formanın üzərinə də baxsaq, düzdür, onsuz da burada da L-dır. Yəni ki, L da qarşılığı olmayan samitdir. Lakin biz hara baxmalıyıq tələffüz formanın üzərinə? Deməli, düzgün cavab C variantıdır. Kinokomediya sözünün fonetik təhlilindəki səhv fikir hansı bənddədir? Qalın və incə saitlərin sayı eynidir. Yenə də biz hara baxırıq? Tələffüz formaya. Qalın və incə saitlərin sayının eyni olduğunu bilmək üçün tələffüz formasına baxırıq. Kino komediya yazılsa da kino komediya deyilir. Kino komediya. Deməli, baxıram ki, i, e, i, 3. Deməli, nə deyil? İncə, O, A, A. Üçdə qalın sayit var. Deməli, bu düzdür. Sözün yazılışı da deyilişi fərqlidir. Düzdür, kino komediya yazırıq, kino komediya deyirik. Sözdə üç qapalı, üç açıq sayit var. Üç qapalı. Qapalı saitlərimiz hansıdır? I, I, U, Ü. Bizə deyil, üç qapalı sayit var. İ, İ. Bizdə iki qapalı sayt var. Deməli, bu yanlışdır. Səhv cavabdır. Şabalı sözünün fonetik təhlilindəki səhvi müəyyən edin. Şabalı sözü necə tələffüz olunur? Şabalıt. Tələffüzdə d, t kimi tələffüz olunur. 7 səs 7 hərfdən ibarətdir, düzdür. Sözdə qalın saitlərin ahəngi var. A, A, I, düzdür. Vurğusu son hecaya düşür, düzdür. Şabalıt, şabalıt, şabalıt. Deməli, vurğu sonu cəcaya düşür. Deyir ki, ş-kar bu düzdür. Çünki şabalıt tələffüz edərkən ş-nı biz görürük ya da eşidirik. Ş, b, l və yenidən d samitini yazıblar. Axı, biz tələffüzdə d-nı görmürük axı. Yəni, mən də görmürük, eşitmirik. Mən burada yazdığım üçün sizə deyirəm. Yəni, biz şabalıt sözünü tələffüz edərkən şabalıt deyirik, şabalıt. Mənə şabalıt al.
Deməli, burada D cingiltili samit yoxdur. Əgər deyilsəydi ki, T, deməli, Ş, T kar samitlərdir, bu zaman doğru olacaqdır. Səhv cavab D variantıdır. Bəstəkar sözünün fonetik təhlilindəki səhv fikir hansı bənddə verilib? Sözdə 3 kar samit var. Bu, yanlış cavabdır. Niyə? Çünki bəstəkar sözünü tələffüz edərkən, ola bilər ki, siz tez görürsünüz ki, S, T, bir də K var. Xeyr, bu yanlışdır. Biz tez sözün tələffüz formasını axtarırıq. Sözü tələffüz olur. Bəs, bəstəkar deməli, sözdə 3 kar samit yoxdur. 2 kar samit var. Bu, üzrəm, S və K. Yazılışı ilə deyiliş arasında bir fərqli məqam var. Bəli, düzdür. Çünki T, D kimi tələffüz olunur. Bir fərqli məqamdır. Aynı qanlı gözlənilib. Gözlənilməmişdir. Gözlənilməmişdir. Bəli, doğrudur. Çünki ə incədir, A isə qalındır. Gözlənilməmişdir. Cingiltili samitlə başlayır. B ilə başlayır. Və cingiltili samitlə R ilə bitir. Sözdə yalnız açıq saitlər işlənib. Bəli, ə. Ə, A. Bunlar da açıq saitlərdir. 31. Sapsarı sözünün fonetik təhlilindəki səhv hardadır? 7 hərif 7 səsdən ibarətdir. Düzdür. A. Qalındır. Açıqdır. Dodaqlanmayan saitdir. I. Qalındır. Qapalıdır. Dodaqlanmayan saitdir. Bu da doğrudur. Mən bu sözün yazılış forması üzərində tələffüz eləmirəm, yəni izah eləmirəm. Mən artıq beynimdə sapsarı sözünün tələffüz formasını qurmuşam. Sapsarı yazılır, sapsarı da deyilir. Ona görə də heç bir tələffüz fərqi yoxdur. Deməli, C variant deyir ki, S, P, kardı, yəni burada digər sını da nəzərə tutur əlbəttə ki, R isə cingiltili samitdir. Doğrudur. 3 hecalı sözü sap, sarı doğrudur. Vurğu sözün sonuncu hecasının üzərinə tükür. Bu isə yanlışdır. Sapsarı sözündə vurğu birinci hecanın üzərinə düşür. Əgər vurğu sonuncu hecanın üzərinə düşsə, baxın, belə tələffüz olunacaq. Sapsarı. Axı biz sapsarı demirik, sapsarı deyirik. 32. Fərqlənmək sözünün fonetik təhlillə bağlı səhv fikir hardadır? Deməli, yazılışı ilə deyilişi arasında iki fərqli məqam var. Gəlin, tez biz bunun tələffüz formasına baxaq. Biz burada qını q kimi tələffüz edirik, tələffüz zamanı artıq q olmur. Fərq bu q-dır. Sadəcə biraz xıştırıq oxşadı. Fərq Lən buradakı n, m kimi tələffüz olunca fərqlənmək, yəni tələffüzə iki dənə m görəcək. Fərqlənmək, sondakı k isə xışdırıq kimi tələffüz olunur. Deməli, burada iki fərqli məqam yox, üç fərqli məqam olur. Q, Q-yə çevrilir, özləm, Q, Q-yə çevrilir, başında xışdırıq varsa K-dır. K-dır. Deməli, N, M-yə çevrilir. Digər monster olduğu kimi qalır. Bu, artıq N-nın dəyişmiş olduğu M-dır. Q isə xışdırıq kimi tələffüz olunur. Səhv cavab A-dır. 34. Üzrəm, 33. Ancaq sözünün fonetik təhlilə bağlı səhv fikri müəyyənləşdirin. 5 hərif 5 səsdən ibarətdir. Doğrudur. Yazılışı ilə deyilişi fərqlənmir. Düzdür. Qalın saitlərin ahəngi gözlənilmişdir. Qalın saitlərin A-A düzdür. Sözdəki N, C samitləri. Burada, mən yanlış oxumuşam, yazılışı tələffüzü fərqlənir. Düzdür. Q, X kimi tələffüz olunur tələffüzdə. Sözdəki
sözdəki n, c samitləri cingiltili, x samiti kardır. Bəli, göz tələffüz formanın üzərində bizə artıq x-nı veriblər. Və burada da deyir ki, x samiti kardır. Bəli, tələffüzdə hansı samiti, hansı saiti görürəmsə, mən ondan danışmalıyam. Yəni, tələffüz zamanı hansı samiti, saiti eşidirəmsə. Sadəcə olaraq, mən bura yazdığım üçün deyirəm, görürsünüz də. Halbuki biz səsləri deyirik və eşidirik. Mən səhvi deyil, mən burada götürüb düz işarə edəmişəm. Yəni, bu da düzdür, bu da getdi. Vurğu son hecaya düşür. Ancaq. Xeyr, vurğu birinci hecanın üzərinə düşür. Biz əgər ikinci hecaya düşür, gələdik ancaq. Xeyr, ancaq deyirik. Deməli, E variantı səhvdir. Vurğu birinci hecaya düşür. Sümbüllük sözünün fonetik təhlilində harada səhvə yol verilmişdir? Sözdə M, B, L cingiltili samitləri, S və K samitləri kar samitləri işlənmişdir. Gəlin baxaq, sünbüllük sözcə tələffüz olur. Mən bunu videonu saxlayıb tez yazım. Biz tələffüz zamanı N-nı eşitmirik və K-nı eşitmirik. Sünbüllük. M və xıştırıq eşitirik. Burada isə transkripsiyanın içində bizə N və K-nı veriblər. Biz transkripsiyanın içində N-nı və ya K-nı görürük. Deməli, A variantı yanlışdır. Yanaq sözünün fonetik təhlilində harada səhvə yol verilir? Elə A variantında baxan kimi görür ki, tələffüz zamanı Q olmur, lakin burada Q-nı yazıblar. Müəllimlik sözünü də izah etməyəcəm, çünki artıq əvvəl dilimizdə müəllimlik sözündə Ü düşüb ə uzanırdısa, artıq bu qayda düzgün deyil. Müəllim yazılır, müəllim də deyilir. Üzürsüz sözünün fonetik təhlili ilə bağlı səhvi göstərir. Yəni, bu fikirlərdən biri yanlışdır. Ahəng qanuna tabidir. Ü düzdür. Sözdə 3 cingiltili, 1 kar samit var. Gəlin, baxaq. Z, S və Z oldu. Bir deyək, üzr istəyirəm. Z, R və Z oldu 3 cingiltili, S isə 1 kar samit düzdür. Bu getdi A variantı, B variantı. Sözün tələffüzü ilə yazılışı fərqlidir. Bəli, doğrudur. Niyə? Çünki biz tələffüz zamanı baxın bu şəkildə yazırıq. Yəni, yazılış formada 2 ü var. Tələffüzdə isə Z ilə R-ın arasında bir dənə də ü əlavə. Üzürsüz. Deməli, burada bizə nə deyirdi? Deyir ki, tələffüzün yazışı fərqlidir. Bəli, fərqləndi. Gördük ki, tələffüz zamanı bir ü əlavə elədi. Sözdə 2 qapalı sait işlənmişdir. Xeyr, sözdə 3 qapalı sait işlənib. Biz tələffüzə baxırıq. Sait, samit səslər deyərkən biz artıq tələffüz formanın üzərinə baxırıq. 1, 2, 3 dənə qapalı sait işlənib. Deməli, bizə nə istəyir? Yanlış variant, D variantıdır. Vurğu da ikinci can üzərinə düşür, doğrudur. Malikanə sözündə, fonetik təhlildə səhvi axtarırıq. Deməli, saitlərin biri uzun tələffüz olunur. Xeyr, malikanə sözündə 2 sait uzun tələffüz olunur. Bir malik sözündəki A, digər şəkilçidə olan anə şəkilçisindəki A uzanır. Yəni, burada 2 uzun tələffüz olunan sait var. Malikanə. Günlərlə sözünün fonetik təhlilə bağlı fikirlərdən biri yanlışdır. Sözün tərkibində 5 qarşılığı olmayan samit var. Bunu təyin edək. Nə deyirdi? 5 qarşılığı olmayan samit var. N, N, R, N, N. Bəli, 5 dənə qarşılığı olmayan samit var. Bu doğrudur. 3 hecaldır. Gün,
lər, lə. Doğrudur. Vuruqsu ikinci hecaya düşür. Bəli. Burada lə vuruğu qəbul etmir. Günlərlə ikinci hecanın üzərinə düşür. Sözdəki samitlərin hamısı cingiltilidir. Bəli. N, G, N, N, R, N, N. Görürsün, hansı cingiltilidir? Bu da doğrudur. Sözdə 3 N samitindən istifadə olunub. 1, 2, 3, 4. Lə, nən şəklində tələffüz olunduğu üçün 2 dənə N samitində əlavə olaraq görmüş oluruq. Deməli, 4 dənə N samit olmalıydı. D variantı yanlışdır. Gəlsinlər sözünün fonetik təhlili ilə bağlı səhvi müəyyən edin. Yazışı deyilişi fərqlənir. Düzdür. Gəlsinlər yazırıq. Gəlsinlər, gəlsinlər. L, N kimi tələffüz olunacaq. Yəni, sözdə tələffüz zamanı iki dənə N səsini eşitmiş olacaq. Gəlsinlər. Sözdəki samitlərin hamısı cingiltilidir. Deməli, samitlər. G, L. Aha, biz burada nəyi tapırıq? Yanlış cavabı. Axı, burada S olduğu kimi qalır və S kar samitdir. Və burada da bizə deyir ki, bütün samitlər, sözdəki bütün samitlər cingiltilidir. Deməli, B variantı yanlışdır. Çünki burada bir dənə də kar samitimiz var. Qanadlar sözünün fonetik təhlilindəki səhvi müəyyən edin. Qanadlar. Qanad. Dar. D olur. T. L olur. D. Tələffüz zamanı. Yazılışı ilə deyilişi fərqlidir. Düzdür. Sözdəki şəkilçinin yazılışı ilə deyilişi arasında fərq yoxdur. Bu da yanlışdır. Niyə? Axı, şəkilçinin şəkilçi hansıdır burada? Lardır. Qanad sözün köküdür. Lar isə şəkilçidir. Və sözdəki lar şəkilçisinin yazılışı ilə deyilişi arasında fərq var axı. Lar dar kimi tələffüz olundu. Burada isə deyir ki, şəkilçinin yazılışı ilə deyilişində fərq yoxdur. B yanlışdır. Tövşümək sözü. 42-ci testimizdə yeni tələffüz qaydalarına aid olduğu üçün izah etməyəcəm. Çünki öv birləşməsində artıq səs düşümə hadisəsi baş vermir. Müəllif sözündə də eyni qayda ilə müəllim, müəllif bu kimi sözlərdə də düşmə, səs düşmə hadisəsi baş vermir. Sənətkarlıqla sözünün fonetik təhlili ilə bağlı düzgün cavabları müəyyən edin. Deməli, birinci test sözün tələffüz formasını yazırıq. Sənətkarlıqla. Gəlin görək bizə nə deyir. Biz düzgün cavabları axtaracaq. Səslərin sayı hərflərin sayından çoxdur. La, nan kimi tələffüz olduğu üçün səslərin sayı hərflərin sayından bir vahid çox olur. Deməli, birinci düzdür. Sözdəki cingiltili samitlərin kar qarşılığı yoxdur. Deməli, n, r, r, n, n. Bəli, bu samitlərin cingiltili samitlərin kar qarşılığı yoxdur. İkinci də düzdür. Sözdə 8 samit, 5 sait işlənib. Gəlin, bax. 8 samit. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Xeyr. Sözdə 9 samit işlənib. Axı, biz demişik, la, nan kimi tələffüz olunduğu üçün bir n səsi əlavə işlənib. 3 səhvdir. Sözün hecaları sənətkarlıqla. Xeyr, sənətkar deyə biz burada bir heca görmürük axı. Birinci və ikinci doğrudur. 45. Yastıq üzü birləşməsinin birinci tərəfinin fonetik təhlili zamanı hansı samitlər təhlil olunur? Əgər ikinci tərəfdə gələn söz ü saiti ilə, ya da doğrusu saitlə başlayırsa, deməli sözün sonundakı q, q kimi tələffüz olunacaq. Bir baca q-yı oxşatmağa çalışdım. Yastıq t isə d kimi tələffüz olunacaq.
və bizdən də hansı samitlərin tələffüz olunduğunu soruşur. Y, S, deməli hansıdır? A, üzr istəyirəm. Deyək ki, hansılar tələffüz olunmur? Bəli, burada T və Q tələffüz olunmayacaq. Yəni, X deyəcəyik. Nə üçün? Çünki Q, X kimi tələffüz olunmur. Çaşdırmaq üçün X-ını veriblər ki, yəni, düşünə bilərsiniz ki, yastıq, yastıq kimi tələffüz olunur. Biz söz birləşməsi zamanı Q-dan sonra, yəni birinci sözdən sonra gələn sözə baxırıq ki, saitlə başlayırsa, X kimi yox, X kimi tələffüz olunacaq. Deməli, 2 və 4 təhlil olunmur. Çünki tələffüz zamanı biz nə T-nı görürük, nə də ki X-nı görürük. Biz burada təhlil etməliyik Y-nı, S-nı, D-nı və G-nı. Deməli, düzgün cavab 2 və 4-dür. Etibarlı sözünün fonetik təhlillə bağlı düzgün fikirləri müəyyən edin. Etibarlı sözü necə tələffüz olunur? Yazaq. Etibarlı yazırıq. Etibarı, etibarı deyirik. Bizə deyir ki, sözdə qarşılığı olmayan iki samit işlənmişdir. Əgər biz tələffüz formanda, düz tələffüz formanda üzərində baxsaq, yazılı formanda eyni şey gördük. Lakin, yəni nə mənada? İki dənə qarşılığı olmayan samit var. Lakin biz yazılı formaya baxmırıq. Mütləq şəkildə tələffüz formaya baxırıq. R, R. Bəli, iki dənə samitin qarşılığı yoxdur. Sözdə yalnız qalın qapalı saitlər işləmişdir. Xeyr, sözdə İ, incə sait də var. İki yanlışdır. Sözün hecaları etibarlı. Doğrudur. Sözdə T samitinin cingiltili qarşılığı işlənmişdir. T-nın cingiltili qarşılığı nədir? D-dır. Siz etibarlı sözündə D-nı görürsünüz? Xeyr. Deməli, düzgün cavab 1 və 3-dür. İki növbəli sözündə izah etməyəcəm. Çünki lövbər sözündəki öv tələffüz zamanı düşmür. Yəni ki, olduğu kimi tələffüz olunur. Yəni, bu övə aiddir. İki lövbər, iki lövbəri, r kimi tələffüz olunur. Lakin biz burada öv birləşməsindən baxdığımız üçün və yeni qayda ilə heç bir düşmə baş vermədiyi üçün mən bunu köhnə qayda ilə izah etməyəcəm. Yəni, yadda saxlayın ki, öv birləşmələrində heç bir düşmə, uzanma hadisəsi baş vermir. Çempionat sözünün fonetik təhlillə bağlı səhv fikirləri müəyyənləşdirin. Çempionat sözünün fonetik təhlilindəki səhvlər hansılardır? Yazılışı ilə deyilişi arasında iki fərqli məqam var. Biz səhvləri axtarırıq. Burada isə deyək ki, yazılışı ilə deyilişi arasında iki fərqli məqam var. Deməli, çempionat sözü necə tələffüz olunur? Çempiya baxın, i-o artıq ya kimi tələffüz olunur. Çempionat. Deməli, mən gördüm ki, iki fərqli məqam oldu. Bir y əlavə olundu, bir də ki, o aya çevrilir. Digər hərflərimiz isə, daha doğrusu, yəni olduğu kimi qalır, heç bir dəyişmə baş vermir. Çempionat olur, yəni səslənmə zamanı, tələffüz zamanı. Birinci doğrudur, ona görə bunu götürmürük. Üç hecalı sözdür. Çempionat xeyir. Dörd hecalı sözdür. Baxın, bu səhvdir. Sözdəki kar samitlər cingiltiri samitlərdən bir vahid çoxdur. Biz yenə də baxacaq tələffüz formanın üzərinə. Tələffüz formaya baxırıqsa, artıq i və o-ya baxa bilmərik. Deməli, iki kar. T, P və sözün sonundakı T. Deməli, burada neçə kar oldu? 3 kar.
kar samit oldu. Üç kar samit mı yı ve n. Üç de cingiltili oldu. Üç kar, üç cingiltili varsa deməli üçüncü izah səhv olacaq. Niyə? Çünki burada deyir ki, kar samitlər cingiltili samitlərdən çoxdur. Xeyr, çox deyil. Sayları bərabərdir. 3 cingiltili, 3 kar samit var. Sözdəki saitlərin ikisi qalındır. Aha. Baxın, mən artıq O-ya baxmıram. Mən A-ya baxacağım. Çünki tələffüzdə çempionat deyirik. A-A. İkisi qalındır. Açıqdır. Bəli. Və dodaqlanmayandı. Bəli, dodaqlanmayandı. Çünki biz O-ya baxa bilməliyik. Tələffüzdə A olduğu üçün dodaqlanmayan saitlərdir. Dördüncü də düzdür. Deməli, 2 və 3 səhv olub. İki, sözün 2 hecası cingiltili samitlə başlayır. İndi biz, əgər hecadan danışırıqsa, sözün demək düzgün yazışına baxacaq. Çem, pi, o, nat, o tək olacaq. Və deyir ki, sözün 2 hecası cingiltili samitlə başlayır. Ç, kardı. Yəni, birinci heca çem hecasıdır və çem hecası ç ilə, yəni kar samitlə başlayır. Pi, yenə də pi hecası kar samitlə başlayır. Aha, 5 səhvdir. Niyə? Çünki bizə deyir ki, 2 hecası cingiltili ilə başlayır. Halbuki 2 hecası kar samitlə başlayır. 2, 3, 5... Səhvdir. Nurlanmaq sözünün tələffüzü ilə bağlı səhvləri, səhv fikirlər hansı? Nurlanmaq sözü necə olacaq? Nur, mən yazım yenə də, nurlanmaq yazılır, nurlanmaq deyilir. Burada səhvləri axtaracaq, bir qapalı, iki açıq sayt işlənib. Bir qapalı U-dur, iki dənə açıq A-A. Deməli, bu doğrudur. Bizə səhvlər axtarır. Tələffüzündə iki fərqli məqam var. Xeyr. Baxın, nurlanmaq, mən burada iki dənə manı, bir manı yazmağı unutmuşam. L, R kimi tələffüz olunub, bu bir fərqli məqam. N, M kimi tələffüz olunub, iki fərqli məqam. Q, X kimi tələffüz olunub. Deməli, üç dənə fərqli məqam var. İkinci səhvdir. Sözdə L, M, M cingiltili samitlərinin kar qarşılığı yoxdur. Axı, biz sözdə L-nı və N-nı görmürük. Çünki L olub R, N olub M. Burada bizə deyir ki, bu sözdəki, yəni sözdəki L, M və M samitlərinin cingiltili samitlərinin kar qarşılığı yoxdur. Xeyr. Bu yanlışdır, çünki biz bu sözdə L və N görmürük. Yəni, sözün səslənməsinə baxdığımız üçün L və N samitləri tələffüzdə olmur və biz L və N samitləri haqqında danışa bilmərik. Səhv fikirləri. Üçdə səhvdir. Sözün tələffüzündə iki səs eyniləşməsi baş vermişdir. İki səs eyniləşməsi. Bəli, r, r, m, m. Doğrudur. Sözdə qarşılığı olmayan 5 samit var. N, r, r, m, m. Bəli, 5 dənə qarşılığı olmayan samit var. Deməli, səhv cavab 2 və 3-dür. Artıq əsli sözünün fonetik təhlilinə aid hansı fikirlər səhvdir? Yazılışı ilə tələffüzü arasında iki fərqli məqam var. Yenə də sözün tələffüz formasını yazacağım. Deyir ki, yazılışı ilə biz səhvləri axtarırıq. Yazılışı ilə tələffüz arasında iki fərqli məqam var. Xeyr, görürsünüz, q, x-ya çevrilib, q-lar isə x-ştirxə çevrilib. Deməli, üç fərqli məqam var. Biz səhvləri axtarırıq. Bir səhvdir. Sözdə q samitinin, a, özür istəyirəm, mən heç ona fikir verməmişəm tələsik yazdığım üçün. İkinci tərəf saitlə gəldiyi üçün heç ona fikir verməmişəm.
Çox böyük bir səhvdir bu. Aha. Artıq əksik. Burada bizə deyir ki, sözdə ğ samitinin qarşılığı işlənmişdir. Ğ samitinin qarşılığı x-dır və biz burada x-nı görmürük. Bizim burada gördüyümüz xıştırıqdır. Xıştırıq isə ğ-nın qarşılığı deyil. Lakin bizə deyir ki, bu sözdə ğ-nın deməli ğ samitinin qarşılığı işləmir. Xeyr, bu da yanlışdır. 51. Avtomobil sözünün fonetik təhlili ilə bağlı düzgün fikirləri müəyyən edin. Tez tələffüz formanı ağlımıza gətiririk. Avtomobil. Burada deyək ki, sözdə dodaqlanan sait işlənməmişdir. Bəli, avtomobil deyəndə olar aya çevrilir. Və artıq burada dodaqlanan sait iştirak etmiş olmur. Birinci doğrudur. T kardı, V, M, B, L cingiltili samitlərdir. Videonu saxladığım üçün yenidən təkrar edəcəm. Deməli, biz deyəsən ikincidə qalmışdıq. İkinci fikir yanlışdır. Niyə? Çünki avtomobil sözündə V, F kimi tələffüz olunur. Ona görə də bizim, yəni burada transkripsiyanın arasında V-nı göstərmək hüququmuz yoxdur. Çünki tələffüzdə V-nın yerində burada F olmalı idi. İkinci yanlışdır. Sözün səs və hərf tərkibi sayca fərqlənmir. Bəli, yəni hərflərin də sayı eynidir, səslərin də sayı eynidir. Yəni V-nın F-ya çevrilməyi səsləri sayını artırıb azaltmır. Sadəcə olaraq fərqlənirlər ki, deyilişlə yazış fərqlidir. 4 hecalıdır. Af, to, mo, bil. Düzgün fikirlər tapırıq biz. Bəli, 4 hecalıdır. Burada deyir ki, sözdə bir dodaqlanan. Axı, burada dodaqlanan yoxdur. Avtomobil deyiriksə, deməli, artıq burada bir dodaqlanan saitdən danışa bilmərik. İnadkarlıq sözünün fonetik təhlilə bağlı səhv fikri müəyyənləşdirin. İnadkarlıq yazılır, inadkarlıq deyilir. Səhv fikirləri axtarırıq. Yazışı deyilişi, yazışı tələffüzü fərqlidir. Düzdür. Sözdə qarşılığı olmayan 3 samit işlənir. N, R, R. Bəli, 3 dənə samitin qarşılığı yoxdur. Biz səhv fikirləri axtarırıq. Sözün hecaları inadkarlıq şəklindədir. Bu da düzdür. Ayç qanına tabidir. İndi yazış formaya baxırıq. İ, A, A, I. Burada deməli 3 dənə qalın var, 1 dənə inci var. Deməli, artıq burada ayç qanını pozdur. Burada isə deyir ki, ayç qanına tabidir. Bu yanlışdır. Sözdə 4 cingiltili, 2 kar samit var. Gəlin görək. N, R, R. 3 dənə cingiltili var. T, K, bir də X. 3 dənə də kar var. Deməli, 5 də səhvdir. Olimpiyada. Olimpiyada sözünün fonetik təhlilə bağlı düzgün fikirləri müəyyənləşdirin. Deməli, olimpiyada sözü necə tələffüz olunur? Olimpiyada yazılır, olimpiyada. O, aya çevrilir tələffüz zamanı. Olimpiyada, i və anın arasına bir i əlavə edir. Olimpiyada. İndi düzgün fikirlərə baxaq. Sözdəki saitlərin üçü açıq. A, A, A. Açıqdır. İkisi qapalıdır. İ, İ. Bu doğrudur. Sözdəki saitlərdən biri uzun tələffüz olunur. Xeyr, yanlışdır, uzanma baş vermir. Sözün deyilişi ilə yazışı arasında iki fərqli məqam var. Bəli, A, O ayət, O aya çevrilir. Bir fərqli məqam. İ və an arasına Y əlavə olunur ki, bu da ikinci fərqli məqamdır.
Düzgün cevap 1, 3 dərəki. Sözdəki samitlərdən 3-ü kardır. L, M, D. 3-ü cingiltilidir. 3-ü cingiltilidir. 1-i kardır. Bu yanlışdır. Sözün vurğusu 3-cü heyecan üzərinə düşür. Bu da yanlışdır. Düzgün fikir 1-dən 3-dədir. Görməyəcək sözünün fonetik təhlilinə aid səhv fikirləri müəyyən edin. Görməyəcək sözü görməyəcək kimi tələffüz olunur. Bəli, bu şəkildə tələffüz olunur, görməyəcək. İndi gəlin, baxaq bizə nə istəyir? Səhv fikirləri istəyir. Sözdə həm qapalı, həm açıq saitlər işlənmişdir. Bəli, artıq burada biz ü qapalı saitini görürük. Açıq saitlərdə həmçinin bu doğrudur. Sözdəki samitlərdən ikisinin qarşılığı yoxdur. R və M. Bu da doğrudur. Biz isə yanlışlar axtarır. Vurğusu sonuncu heyecanın üzərinə düşür. Deməli, xeyr, vurğusu birinci heyecanın üzərinə düşür. Bu səhvdir. Sözdə bir-biri ilə qarşılıq təşkil edən G, K samitləri işlənmişdir. Gəlin, baxaq. Burada G-nı görürük. Lakin K-nı görürük. Xeyr, görmürük. Deməli, dördüncü də səhvdir. Mehtər sözü çox asandır. Bunu özünüz eləyərsiniz. Mehtər, mehdər kimi tələffüz olunur. Dəftər, dəftər kimi tələffüz olunur. Özünüz təhlil eləyərsiniz. Mütləq sözünün fonetik təhlilinə aid hansı fikirlər səhvdir? Aha, bunu izah edeyim. Çünki burada ola bilər, vurğu sizi çaşdırsın bir balaca. Səhv fikirləri axtaracaq. Vurğusunu həm birinci, həm də ikinci acada düşünmək olar. Necə? Bir var, deyim ki, sən mütləq gəlməlisən. Mütləq gəlməlisən dediyim zaman birinci hecanın üzərinə düşür. Əgər riyaziyyətdə belə bir anlayış var, mütləq və nisbi xəta, əgər düz xatırlayıramsa, mütləq, artıq mütləq xəta deyəndə vurğu sonuncu hecanın üzərinə düşür, ikinci hecan. Deməli, birinci doğrudur. Yazışı ilə deyilişi fərqlənmir. Xeyr, bu yanlışdır. Mütləq, mütləq. K kimi tələffüz olunur sonda. Sözdəki saitlərin hər ikisi qapalıdır. Xeyr. Ü qapalıdır, ə açıqdır. Biz burada səhv fikirlər axtarırıqsa, deməli 2 ilə 3 səhvdir. Samitlərdən ikisinin qarşılığı yoxdur. İkisinin qarşılığı yoxdursa, deməli tələffüz zamanı da elə M və L qalır. Bu ikisinin qarşılığı yoxdur. Namizədlik işi. Bu da maraqlıdır. Birinci tərəfin fonetik təhlilinə aid səhv fikir hansıdır? Səhv fikirlər. Aha, deməli, namizədlik işi birləşməsində birinci tərəfin tələffüzü bu şəkildə olur. İkinci tərəf saitlə başladığı üçün, deməli, K, Y kimi tələffüz olunacaq. İndi biz nəyə axtarırıq? Səhvləri. Vurğusu və uzun sait fərqli hecadadır. Bəli, bu doğrudur. Vurğu, özür istəyirəm, uzun sait birinci hecadadır. Vurğu isə sonuncu hecadadır. Bu doğrudur. Yazılışı ilə deyilişi arasında 3 fərqli məqam var. Baxın, bu uzanmanın heç bir aidiyyatı yoxdur. Deməli, T, D, T kimi səslənir. L, D kimi səslənir. K isə Y kimi. Deməli, 3 dənə fərqli məqam var. Doğrudur. Samitlərdən ikisi kardır. Gəlin, baxaq. Kar olanlar hansıdır? Bir dənə T samitidir. Deməli, digərləri cingiltilidir. Burada isə deyil ki, samitlərin ikisi kardır. Bu da yanlışdır. A, ikinci, deməli, doğrudur. Yəni, doğrunu deyib, mən təzə götürüb işarələmişəm. Yəni, üç fərqli məqam var idi.
doğrudur. Biz səhvləri axtarırıq. Samitlərdən ikisi kardır deyil, xeyr, biri kar idi. Sözdə qarşılıq təşkil edən samit cütlük işlənmişdi. Gəlin baxaq, görsünüz, qarşılıq təşkil edən hansıdır? T-dır. Bəli, qarşılıq təşkil edən cütlük işlənmişdir. Tələffüz şəklində namizətdik, xeyr, xışdırıq şəklində tələffüz olunmur. Çünki ikinci tərəfdə sait gəldiyi üçün yekun tələffüz olunacaq. Deməli, 3 və 5 səhvdir. Xəyanətkarlıq sözünün fonetik təhlilinə aid səhvi müəyyənləşdirin. Xəyanətkarlıq yazılır. Və xəyanətkarlıq tələffüz olunur. İndisə gəlin görə nə istəyir? Səhv fikirlər istəyir. Sözün ilk və son samiti eynidir. X, X. Bəli, ilk və son samit eynidir. Sözdə N, R və L samitləri işlənir. Mən burada L samiti görmürəm. Deməli, N, R, N var, R var. Lakin L samiti tələffüz zamanı R kimi tələffüz olunur. İkinci səhvdir. Vurğusuz sonun C-C-yə düşür. Bu düzdür. K samitinin cingiltili qarşılığı işlənmişdir. K samitinin cingiltili qarşılığı G-dır. Lakin biz burada G-nı görmürük. Deməli, 2 və 4 səhvdir. Aşağıdakı samitlərin hansı mehribanlıq sözünün fonetik təhlil zamanı təhlil olunmur? Özünüz yazırsınız. Vurğusu 4-cü hecayə düşən görüşməyin. Aha! Görüşməyin sözünün fonetik təhlilə bağlı doğru fikirlər hansıdır? Deməli, əgər vurğu 4-cü hecaya düşürsə, bu söz görüşmək sözüdür. Yəni, görüşmə inkar feili deyil, görüşmək sözüdür. Deyək ki, məsələn, sənin görüşməyin mənim xoşuma gəlmədi. Görüşməyin. İndi gəlin, baxaq. Hərflərlə səslərin sayı fərqlidir. Deməli, biz doğru fikirləri axtarırıq. Xeyr, səslə hərfin sayı eynidir. Qapalı saitlər açıq saitlərin sayından çoxdur. Gəlin, baxaq. Bəli, qapalı saitlərimiz Ü və İ açıq saitlərdən çoxdur. Bu doğrudur. Sözdə iki səs dəyişimi hadisəsi baş verir. Deməli, üzr istəyirəm, mən burada əni fikir verməmişəm. Xeyr, qapalı saitlərin sayı açıq saitlərin sayından çox deyil. Qapalı saitlərlə açıq saitlərin sayı bərabərdir. Əgər biz burada məni inkar kimi götürsək, o zaman olacaq sözün tələffüzü görüşməyin. Lakin, axı, mən biraz əvvəl dedim, bu inkar olan görüşməyin deyil. Ona görə də burada açıq və qapalı saitlərin sayı eynidir. Görüşməyin yazılır, görüşməyin də tələffüz olunur. Əgər inkar olan görüşməyin olsaydı, bu zaman tələffüz olacaqdı görüşməyin. Bəli, bu zaman qapalı saitlər açıq saitlərdən çox olacaqdır. Lakin görüşməyin, sənin görüşməyin mənim xoşuma gəlmədi. Görüşmək kimi düşünürüksə biz bunu, bu zaman qapalı saitlərin, açıq saitlərin sayı bərabər olacaq. Lakin burada deyək ki, qapalı saitlər, açıq saitlərdən çoxdur. Birinci səhvdir, ikinci də. Səhvdir. Sözdə iki səs dəyişməsi hadisəsi baş verir. Xeyr, səs dəyişməsi hadisəsi baş verməyib. Sözün yazılışı ilə deyişi fərqlənmir. Doğrudur.
necə yazılırsa elə də deyilir. Sözün iki hecası samitlə bitir. Gö, saitlə bitir. Rüş, bəli, birinci hecası ilə bitir. Yəni daha doğrusu rüş hecası, yəni ikinci hecamız samitlə bitir. Mə, yin, sonuncu hecamızı samitlə bitir. 4 və 5 doğrudur. Tikanlı sözünün fonetik təhlilə bağlı səhv fikirlər hansıdır? Tikanlı sözü tikanlı, yəni kimi tələffüz olunur? Yəni l, m kimi tələffüz olunur. İki dənə n səsi olur. Tikanlı. Deyilişlə yazışa fərqlənmir. Xeyr, birinci səhvdir. Biz elə səhvləri axtarıq. Sözdə həm açıq, həm də qapalı saitlər işlənib. İ, ı qapalı, a açıq. Bu düzdür. Sözün hecaları ti, kanlı. Biz axı demişik, heca tələffüz forma üzərində aparıla bilməz. Heca yazılı forma üzərində aparır. Necə olacaqdır? Ti, kan, lı, tikanlı. Baxın, elə burada yazılış forması necədirsə, elə. Bir nərə üç səhvdir. Aynı qanlı tabi deyil, düzdür. Niyə? Çünki A, I qalındır, İ isə incədir. Deməli, aynı qanlı tabi deyil. 63. Uyğunluğu müəyyən edin. Tikan sözü. Tikan sözü, deməli, videonu saxlayıb tapdım ki, vaxtımız getməsin. Tikan sözü E-yə uyğundur. Niyə? Çünki kar samitlə başlayır T, cingiltiri samit olan N ilə bitir. Deməli, bir E-dir. Ahəng. Ahəng sözü ahəng. Sətirdən sətirə keçirmək olmaz. Çünki tək saiti sətirin sonunda saxlamaq olmaz. Ahəng. Bu şəkildə sətirdən sətirə keçirə bilməli. İki A-dır. Deməli, qarşılığı olmayan iki samit işlənib. Bəli, H və N tələffüzdə də qaldığı üçün bu samitlərin deməli, qarşılığı yoxdur. A və D 2-yə aiddir. Bayaq. Bayaq sözü deməli, bayaq, bayaq vuruqsu ilk hecadadır. B variantı. C variantında deyək ki, kar samitlə başlayır, kar samitlə bitir. Xeyr, burada elə bir variant yoxdur. 1 E, 2 A, D, 3 B. 64-də uyğunluğu müəyyənləşdirin. Tələffüz zamanı səs artımı olur. Deməli, səs artımı 164-dəyik. Deməli, səs artımı. Aha, birinci də D uyğundur, bir də E uyğundur. Niyə? İddialı yazırıq, tələffüz zamanı İ ilə A-nın arasında bir Y əlavə edirik. Olur iddialı, hökümlü sözündə isə K ilə M-nın arasında bir dənə Ü əlavə edirik. Olur hökümlü. Nə oldu? Səs artımı baş verir. Deməli, birinci də D və Y aiddir. A. Tələffüz zamanı səs düşümü baş verir. Ədəbiyyat. Ədəbiyyat sözündə biz bilirik ki, Y-nın biri düşür. Deməli, 2-yə B uyğundur. Tələffüz zamanı səs və hərif tərkibi dəyişmir ki, bu sözümüzdə deməli, A və C, şahmat və şücaət sözlərində sözlər yazıldığı kimi də tələffüz olunur. Şahmat yazılır, şahmat deyilir. Şücaət yazılır, şücaət deyilir. Yəni, şücaət sözündə heç bir səs artımı baş vermir. 65. Uyğunluğu müəyyən edin. Mən düşünürəm ki, bunu edə bilərsiniz. 66 da asandır əslində. Hoppanmaq. Yazışa deyişi fərqlidir. 1 A düzdür. Deməli, tələffüzündə 3 fərqli məqam var. Bəli, tələffüzündə 3 fərqli məqam var. P
pı, bıya çevrilir. Nı, mıya çevrilir. Gı ise hıya çevrilir. A, D birinciye aitti. Onu da hatırladım ki, qoşa p olarsa, bu zaman ikinci p özünün kar qarşılığı, özünün cingitili qarşılığı olan b kimi tələffüz olunur. Deməli, yəni sözü uzun heca ilə vurğu, uzun heca ilə vurğulu heca üst-üstə düşür. Bəli, bu qayda kitabımızda da var ki, vurğusu və uzun saiti eyni hecanın üzərindədir. Da doğrusu, vurğusu və uzun heca üst-üstə düşür. Burada yəni sözündə vurğu da ikinci hecadadır, uzanma da ikinci hecadadır. Deməli, burada ikinci də oldu. B, sakit. Sakit. Ahəng qanlı pozulub, düzdür. A, i, bir qanlı, bir incə. Daha sonra C, ki, s, q, d. Deməli, cingiltili samit bu sözdə yoxdur. 1, A, D, 2, B, 3, C, Y. Diqqətinizə görə təşəkkür edirəm.